Əgər mənim şəkilim çox atılıbsa, mən səs toplasam, kimi desəm o çıxacaq da, düzdür. Düzdür. Birdən sən səsi topladın və birdən məni dedin. Artıq məndə şans qalmayacaqdı ki, deyim, ay cəmaat, mənə səs verin. Düzdür axı, yoxsa yox. Mən başa düşürüm, bu axı məntiqi danışır. Niyə məntiqsiz bir şeyə, fikirə biz məntiqsiz rəngi verək və imza atıq?